Şuşa'da Molla Pənah Vaqifin məqbərəsini inşa etdirdi. Qarlı bir qış günündə onun ziyarətinə getdi. Ömürgün yoldaşı Zərifə xanımla birgə xan qızı Natəvanın ruhunu sevindirdi. O sanki sabah Şuşanın başının üstünü alacaq qara dumanları da görür, duyur, Qarabağın Azərbaycan əskərinə ehtiyacını hiss edir. Bakıda Cəmşid Naxçıvanski adına ilk hərbi məktəbi yaradır. Əslində, Heydər Əliyev Azərbaycanda milli hərbi kadrların hazırlanması barədə çoxdan düşünürdü və bu arzusunu da böyük cəsarətlə gerçəyə çevirir. Heydər Əliyev 1941-45-ci illərdə faşizmə qarşı qəhrəmanlıqla vuruşan igid övladların xatirəsini əbədləşdirdi. Qafqazdan Berlinə qədər böyük döyüş yolu keçən azərbaycanlılardan ibarət 416-cı Taqandrox diviziyasına vətəndən uzaqda abidə qoydu. Heydər Əliyev xalqının milli maraqlarını hər şeydən üstün tutdu. Buna görə də böyük uğurlara imza atdı. Başının da simasını dəyişdi. Böyük məhəbbətlə sığal çəkdi bu qocaman şəhərə. Paytaxta özündən sonra onun adını yaşadacaq əzəmətli abidələr yadigar qoydu. Heydər Əliyev hələ Sovet dövründə belə Azərbaycanın müstəqilliyini görür, bu istiqlalı öncədən daş yaddaşımıza həkk edərək tarixə çevirirdi.